Selam aziz oyun severler. Seyredin koyaq, seyredin ortada yani çətin asan. Sizleri yeni oyunda, yeni oyun deyil, yani köhnə oyundur. Mən yani, YouTube'a koyacağım yeni oyunda, yani prototip 2 oyununda görməyimə şadam. Salamlayıram hamını. Bu biraz xod verim. Bu oyun haqqında sujet gedə-gedə, videorolik gedə-gedə oyun haqqında biraz məlumat verim sizə. Bu oyunu da 3-4 dəfə bağlamışam. Deməli oyunun adı Prototip 2-dir. İstehsalçı ölkə Amerika Birləşmiş Ştatları. Sonra yaşanan ölkədə çox kimi Amerika olmalıdır. Yəni oyun gedəcək oynadığımız ölkə çox kimi desən Amerika olmalıdır çox kimi. İstehsalçı şirkət Radical Entertainment, yayım hüququ isə Activision və Hedgehog Riders-a aiddir. Rejissor oyunun rejissoru Tom Legaldır, prodüser Kenneth Rossman, dizaynçı Mass Armstrong, aktyor Christopher Joy Holim-dir, nədir belə bir şeydir. Yazıcı isə Dan Jolley-dir, bəstəkar Scott R. Morgan. Proqramçı yəni Brian Brandit. Oyunun buraxılış tarixi 24 aprel 2012-ci ildir. Halbuki oyunun anonsu isə 2 il əvvəl olmuşdu. 2010-cu ildə olmuşdu. Amma 2 ildən sonra buraxıldı. 21 aprel 2012-ci ildə. Janr aksiyondur, məcəradır və açıq dünya. Yaş həddi bəzilərdə 18, qan zəhərləri var deyə 18 qoyur. Bəzisi 15 qoyur, bilmirəm. Bəs 17 qoyur, siz necə deyirsiniz, elə də olsun. Oyunun modu isə tək nəfərlikdir, yəni oyunun modu tək nəfərlikdir. Konsol isə, yəni idarə konsol isə, yəni aparatlar, oyun oynanacaq aparatlar. PC-dir, personalidir, sonra PlayStation 3-dür, PlayStation 4-dür. Köhnə Xbox, yəni Xbox 360 və təzəsi, yenisi Xbox One, yəni Xbox 1. İdarə etmək isə klaviatura, sıçan, yəni klaviatura, sıçan, mışqa, nə mouse, gamepad, oyunpad, yəni belə bir şey. Saytları da video rolikin altından qoyacam. Prototipə aid saytlar da 3 dənə saytı qoyacam. Belə video rolik gedir. Oyunu mən işlətdiyimdə sizə bağlamışam. Maraqlı oyundur, yəni oynamağa dəyər. Qrafika normaldır, yəni zəif qrafika deyil. Necə deyim, fikrimi düzgün deyə bilmədim. Yəni ki, kompüter güclü şey tələb eləmir, nədir? Funksiya tələb eləmir. RAM belə, video kartası belə, nə bilim, blok kütləsi belə, mat plus. Nəsə belə bir şeylər tələb eləmir. Amma oyunun qrafikası yəni əladır. Yəni yaxşıdır, deməyim belə, superdir, amma yaxşıdır, canlılıq var oyunda, qrafikada. Yaxşı oyundur, yəni oynamağa dəyər. Əgər kimsə oynamayıbsa, oynayın bunu. Yaxşı oyundur. Baş roldakı personajımız da negroiddir. Mulada da oxşuyur, qaran ağın qarşığı, negrinə ağın dərinin qarşı. Amma çox güman negroiddir. Çox danışmadım, yəqin başımızı ağrıtmadım, yəqin bu danışıqlarımı qabağa vermək istəyirsiniz, YouTube-da qabağa verərsiniz, irəlilədərsiniz, video roliki. Bir şey, ucə oyun başlayır, ucə oyunun gedişinin sujet xətti başlayır, baxaq. Deyir, necə işləyir? Deyir, bəh mərkəz artıq yoldadır, 1-2 dəqiqə orada olacaq. Biz deyir, burada nəyini edirik? Qulli, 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 qulli. Aha. Oy! Gözə! Huuu! Qırğın! Qırğın abicim, qırğın, qırğın. Hə, qalx ayağa özümə gəl.
Kalk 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 kalk. Azaya. Это ниндзя 3-3. Вас понял, 3-3. Что там у вас происходит? Выясняю. Ты же здесь на ваш вер, ты на айнлаштырна. Ага, бэт хей бэт. Ага, вэхи гэлди. Вот дерьмо. Вот дерьмо. Алекс Мерсер. Алекс Мерсер. Alex Mercer yani bu bütün bu zirzibinin virüsün yayandı. Demek ki virüsün yayandı, virüsün daşıcıların böyüdü yani. Kral od. Mənfi başrolda qəhrəman odur yani. Müsbət başrolda qəhrəman budur. Bizim oyuncağımız seçdilər. Ha, gəl. Başın kəsdi. Elə bir başın kəsdi ama onu heç eləmək olmaz. Adım ağzımda idmançı deyirəm yani. Konkret idmançıdır. Vəhşidir, vəhşi cəngavər. İgiddir. Başını yerlədiksin, yəni heç sən səndə mənim üçün durub məzim başımı kəs. Qızının şəkli olacaq, çox ki, bax. Qızıdır. Oba. Oca. Özüdür ki, var. Oooo! Tulla. Bir tane çay çek, çay, çayımızı çek. Deyirler bu da öyle deyin hamısı, ha? A эта тварь что задумала? Çayımızı içtik. Getdik, irəliyək. İrəliyək. Civilər uçdular, yəni quşlar uçdular. Что? Думаешь, я за тобой не пойду? Nə deyir, elə bilirsən dalınca gəlməyəcəm, hə, canım mənim. Gəl, gəl. Ora getdi o kişi. Orada. Oha. Ha? Böldü, iki yerə böldü adamı, yarısını apardı, yarısını tulladı. Bu da bomba oğlandı, yəni güvək ev nəsə eləcəkdi, yoxdur, söhə yoxa çıxdı. O nədir? Orada nəhəng bir şey var, nəysə. Yəqin ola bəd heyvətdir. Gedək Mercerin dalınca. Mercer özü bizi. Mercer! Mercer, atam, məndən qaçmağa cəhd eləmə, çalışma. Ha, Mercerin. Oooş, Mercerin gücünə baxın, bəhşi deyə Mercer. Tır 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 tır. O lənətə gəlməyəsən, nəyi basım, nəyi basım, tez ol, space, ah, space, space, bastım, bastım. Oh, uff. Hə, canım mənim. Oy, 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 oy. Öniz S. Shift, S ilə shift-i bas qoy üstünə. S shift, S shift. Qaç, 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 sürətlə, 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 sürətli qaç. Qəşən, tullana bildik, qəşən, qaça bildik, qaça bildik. Əsəbləşib, qaqam əsəbləşib. Nədir? Deyir, bunlar hamısı elə virusdan əmələ gəlmədi, virusdandı yəni.
Oy, bombs. Öldür, öldür, öldür. Öldür, öldür, Meladon, öldür. Bu yedi baş mı? Möhkəmdir bas, möhkəmdir bas, möhkəm, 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 möhkəm. Bu üstümə yıxıldı. Ali at minya, suka. Rədd ol, deyir, cəhənnəm ol məndən, deyir. Su. Xəbərsin mənim. Aha. Gavra. Neyini yiyeceksin hiç ya? İçine girdi. İçine virüs saldı. Çünkü Mercer görüntü çok güçlüydü. Ona virüs salsam ona batan olmaz bu. Cəngavər olacaq. Belə düşünürəm ki, Mercer onu fikirləşir ki, çox güclüdür. Hər şeyi bacarır. Hətta bunun heyvanın, virusun birini, o kötəyvəkin birini öldürdü. Ona görə də görürsən bu güclüdür. Hər adam onunla heyvan, adi heyvandan bacara bilmir, amma bu bacardı. Yəni deməli güclüdür. Buna virus salım ki, bu məndən olsun. Elə fikirləşir də. Mənim işlərimi aparsın. Buna heç kim batmaz onsuz da. Mən bir də uğraşmayım, əlləşməyim bu işdən, yəni belə bir şey. Halbuki o yanılacaq yani. Yani Negroid bu oynadığımız personaj, Negroid konkret müsbət rolda oynayacaq. Düz nə qədər canlar olacaq ama məcburdur. Yani kızından ötürü, nə bilim bu yaxşılıq insanları qorumağına ötürü. Məcbur eləyəcək. Üstündə əməliyyat gedir. Tapdılar şey, serjantı, üstündə əməliyyat gedir. Aha. Кто такое не переживет? Heç kim deyir belə yaşamaz. Yəni belə yaşaya bilməzdən yəni. Onun deyir bəzi şey orqanizmi virusdur. Resusitasiya qanun etməsə bəs onda nə olacaq? Deyir hamısını deyir yandırın. Yandırmaq yox, yox, ola bilməz heç vaxt. Polkovnik deyir yandırmaq əmrini verirsə, deməli yandırmaq lazımdır. Bu da deyir başlamaq vaxtıdır. Okey. Bu bədəndən Alex Mercer bunun bədəndə virus sağlaq. Gördülər sağlamır, əmələ gəlmir. Belə. Где это я? Mən deyir ordayam. Nə deyir cəhənnəmdir belə. Gəl, ya. Oy canavarım mənim. Oy. Hala! Çək çək. Vəhşidir ki bu. Bu məni burdan buraxın sizi görüm lənətə gələsiz, lənətə qərq olasınız. Mən bizdir onun haqqında çox şey bilməliyik də yəni. O nəyə yəni malik, nə bacarır, görək nəyini edə biləcək. Boje moi. Ay Allah, ay Allah. Oy bilə gəlirlər. Vır, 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 vır. Я тебя прибью, отсюда выберусь. Ой, он иди. О, бы не иди, рак, шпы гырхан элир ши. Гыр, выр амсан. Ха, выр мәдлеріне кир бұларын. Aha. O, yandırdılar, yandırdılar. Laboratoriyanı yandırdılar. Her şeyi yığışdırın deyir, yoxluq görün, təsdiqləyin ki o doğrudan da ölüb yoxsa yox. Məndir bu eksperiment haqqında oxumuşam deyir. Gəlib baxırlar ki hamı ölüb yoxsa yox. Yəni ümumiyyətlə ən əsası da oynadığımız baş oldu ki qəhrəman ölüb ya yoxsa yox. Qapını bağladılar və qapını bağlamaqdan keçmə olacaq. Bir zaman... Deyir yoxluyun deyir. Başqa deyir mesajımız çatmırdı bir zə bizim deyir. Yoxluyun deyir. Ha yaxşı atam yaxşı yoxlayar. Aha canımız çox azdır.
Поглотите солдата, чтобы восстановиться. Нажмите Е, чтобы схватить. Тут махсун, Е на баса. А, тут. Сичандахи. Сах дыми басах. Выпускайте все группы особи, живо! О. О. Твою мать. Что он со мной сделал? Ирай, сіз нананзы. Мен не нейнем сіз, Ирай. Ағызымыза еремізді. Райли, жечь его! С радостью! Хеллер, жри их! Жри, если хочешь жить! Заткнитесь, дом! Хеллер, дире гел, сау калмақ сенсе, олар мәләт гинен. Установить периметр по всему зданию! Окей. Это мой билет отсюда. Ой. Ha. Yine partlattılar, yine yandırdılar. Olmaz. Sizin bu iş olmadı. Sen de buna göre cevap verirsin canım benim. Oy, götürdü, götürdü kaka. Oho, tuva! Kırışmadı, kaçır. Tullandı be, kaçır. Kaçmalıdır, başka variant yok. Durup daha bilmez ki sabahla. Öz de sabah diken saldat olup. Dünen kimi saldat idi yani. Müdafiye nazirini eşitirdi, yani böyle diyek. Kaç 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 kaç. Oy. Deyir bu sənin həyatındır, talihindir. Mən səni seçdiyim. Sən deyir mənə neynədin? Mən deyir sənə Mercer virüsü verdim. Deyir o belə adlanır, hə? Ayıl Heller. Epidemiya yoxdur. Bu deyir, biyolojinin yoxlanılmasıdır. Onu Dentek deyir, idarə eləyir. Dazor deyir, onu şey eləyir, idarə eləyir. Bu deyir, peşka deyir, bir dəqiqə göstərəcək. Tələsmə. Sakit. Gir içinə. Gir, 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 gir. Нас хватило вмешательства Мерсера в подрыв Нью-Йорка. Его необходимо схватить. Думаешь, он способен еще больше напортачить? Я был в группе Гентек, которая разработала вирус, Саймон, в 1964 году. Я не позволил уничтожить труд своей жизни. Ага. Что это? Каждое поглощенное существо делает тебя сильнее. Ты можешь принимать их облик, и ты получаешь их память. Я слышал тебя. Я видел этот твой вирус. Но пока не видел доказательств, что верить нужно тебе, а не им. Нет. Тебя выбросили, Хеллер. Тебя запихнули в клетку с полсотни зараженных. А потом попытались тебя сжечь. Я не выпускал вирус. И я не убивал твою жену и дочь. Чего ты хочешь? Не истерся, Дерман, да? Против них? Олар на лихне гедем, дейр. Мен дир Дазор Гентек и вирус на хамсын өлдірмек істер, бе сәнім мәне көмәйін лазымды. Бір дир бір шелімей лазымдыр. Эй, о куда тез-тез, чичет, успет еліп, тәрдім елі білмірам. Не заман ки хазыр олацақсан, Mən səni tapacam. Ya Allah aşkına, Allah xatirinə bir şey yeyin, deyir. Dizdir, üstünün itkinindədir. Bu yeyindir ki. Okey. Zagruzka, zagruzka. Loading, yüklənmə. Ha.
Aha, gəlirəm. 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 Çort vəzmi. Viper, это 2-5. Viper, bu 2-5-dir. Вас понял, 2-5, идем по плану. Вас понял, Viper. Ладно, уроды, на колени. Бумаги мои, давай. Капитан, здесь все заражено. Прошу разрешения на дезинфекцию. Ага, может и до этого дойти. Эй, ты куда? Что? Со слухом плохо? Я сказал на колени. Братон. Атам дирмен дидим дизисне, атам. Окей, дзэнк. Saldat var. Oyun bizə izah edir də nə etmək lazımdır. Yəni göstərir hamısını. O. Oy. Woo! Черт, нужно найти укрытие. Ooo, müğənninin hərəkətinə bax. Ooo. Ata dönüb kəməlli başdı. Çort vəzmi, vot eto vovremya. Oy, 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 dəyişdim mən özüm. Süper, süper, konkret süper. Tak, nada zabratsa povyshe. Posmotret, kuda menya zaneslo. Ой-ой. Подопытный гентек. Его зовут Джеймс Хеллер. Особь чернокожий лысый мужчина, 30 лет. Очень опасен. Разрешено применение оружия. Конец связи. Ага, попробуй найти меня, мразь. Не целыш мэн тапкина, мразь. Эх, вот сам дэйшэцэш. Ağışçın siz yeməliyəm. Sən də. Oba, hamını yedim. Nə gözəl, nə gözəl. Və sən nə inirsən burada, canım mənim. Sən də yiyək də. Ox. Okey. Siz hamını yedim. Huuu. Tərbəndə fikir verin. O qədər güclü ki, yeri çartdadırıb, sikən qoyur tərbəndə. Aa, gəzəndə belə, hətta. Uuu, qaçanda belə. Gəzəndə yox, qaçanda. Belə. Əziz və hörmətli izləyicilər. Bu bölümü yekunlaşdırım, görəsən. Minutoçku. Я знаю эту местность. Здесь рядом моя церковь. Интересно, нет ли там отца Гуэры? Мне сейчас пригодился бы совет духовника. Mən bu yer tanıyıram. Burada kilsə var. Atəş qoyur orada da. Onun deyir bir işlə məsləhətinə ehtiyacım var. Gedim ona baxım. Bağışlayın, bağışlayın. Kilsəyə gəldik. Taş məscid deyəcəyik. Məsafla kilsəyə gəldik. Atəş qoyur. Отец, атам, мэнэм, атам. Отец, я вас не трону. Атам, мэн дустел вурмецам, атам. Джеймс, оглум. Ир узун тема, да ты нагалды, тарих ты. Ама мэн билмирэм, сэн не бурдаса. Мэн бурдэм, она гэр, ки сэ чоксын билирсэн, из кулак аса. Мэнэ, сэн кюмэйвиз лазым, да, жаны мэнэм. Хэ, мэн чок шэдэр эшлимшэм, писин. İnfeksiyanı sadəcə olaraq nə bilmi mən də kömək etməyə cəhd etdim. Mən cəhd etdim deyir, atam. Sonra isə bir nəsədir peydə oldu da, qara dazordur peydə oldu. Aha, o qədər danış ki. Bəs onlar nədir belə? Yer böyükləri zıbbıtlar, zırpılar deyir götürdülər, şey, lager apardılar. Onlar deyir şey, monstra çevirdilər. Biz dostlarımızla onları azad etməyə çalışdıq, amma bizi tutdular, bizi yaxaladılar.
Dazorla izahat etmək olmaz canım mənim. Buna deyir mən bax hələ baxarıq. Atam mənim. Ладно, отец. Кто тут есть из старших офицеров Чёрного дозора? Надо узнать, кто здесь главный. Чёрный дозор, он забиты кимди? Юхарж успел забиты. Он нам дерьмо алмат алмалы. Джеймс, хаш идрам. Дир шейли элем, не принят стали. Билирам, я просто тяж, а звезда не набил, просто тяж мели. Эти оттудишь. Ой, bu nədir deyir? Qalxa yuxarı. Qalxa yuxarı. Oo! Моя голова. Baş beyni baxaq, görək nə olur. Hə, ondan gəlir. Radio dalğadır da belə deyək də dalğadır. Mənədir, nə olur, nə baş verir mənimlə? İt oğlu, it. Əvədir, mən onu axtaram. Virus ne sanar? Blin. Hə, qığını basanda o olur da, yəni axtardığım adamı dalğası, dalğa göndərəm. Dalğa hansı tərəfdən gəlsə, deməli o adamdan gəlir, axtardığım adamı. Bir dənə basa. Basdım. Dalğa getdi. Onun üstünə gedir. gördüyünüz kimi. İt ona getdi, oradan dalğa gəlir ki, mənə. Dalğam burdan gəldi, bu adamdan gəldi, bu tərəfdən, bu zonadan, bu istiqamətdən, bu məkandan. Axırda nədirsə, oradan gəlir. Baxım, bir deyəyim. Qını basıram, dalğa gedir ona, ondan da qayıdır mənə. Ki, burdan gəlir. Oo, nə gözəl, nə gözəl, nə gözəl. Bunu götürək, əsəbləşsin. Tullayaq bu. Gidək bu misiyanı keçək. Bu misiyanı keçək. Hə, buradadır. Hə, ala, ala, ala! Vse, onun yəni, elə bir güc verilib ki, bizə onun yəni, beynin görə bilirəm, oxuya bilirəm də, belə deyək. Beynində baş verənləri, yaddaşında yəni nə varsa, nə qalıbsa, vacib olan şeylər, mənə lazım olan şeyləri, yəni, oxuma bilirəm, oxuma qabiliyyəti, gücü, instinkti var. Bəli, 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 işte. Каник, ты только что ставил эксперименты надо мной. Оставлю его на потом. Отбиться от этих. Вайпер 2, это Рэтлер. Вайпер 2, ответьте. Блин. Эльдер, Эльдер, Эльдер. Джеймс, а там таптуну командиры. Biri diye tamamlandı. İkincisi diri kaçtı. Не волнуйся. У меня есть новый фокус. Narahat olmayın, ben de yeni fokusum var. Viper 3, это Rattler. Мы потеряли связь с Viper 2. Aha. Gönderdik. Aha. O taraftan geldi. Окей. Окей. Было бы намного проще, если бы у меня был обзор получше. Дирчи, yani yuxarı qalxsaydıq, obzorum daha görmə çərçivəm, görmə qabiliyyətim daha da artardı, yani yaxşılaşardı da, yani. Ona da hündür yer lazımdır ki, hündür və açıq yer lazımdır ki, rahat görə bilsin. Okey, batdıq. Aha, gördünüz, mənim üzbəyiz olan tərəfdən gəldi. Sağ tərəfdən, ekrandan sağ tərəfdən. Yəni, üzbəyiz gəldi. Baxın, bassam. Gördünüz, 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 hardan gəlir. Körpünün üst tərəfindən, yaxından gəlir.
Побед опасно. Не знаю, как это работает, но работает. Baxın, basdım, təzədən qayıdırız. Çünki oradan gəldim. Opa. Yedik sən də. Vur, vur anı, vur, vur, vur. Sə girdi içsən onun içsinə baxaq. Который пытался убить меня в лаборатории. Попробую-ка его найти. Может и нет. Не очень понимаю, как работает эта штука. О, блин. Вертолёт гелир, качмак лазымды. Локсмит, говорит катапульта 2-4. Веду бой на мосту. Kaç, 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 kaç. Uuuu, kaçaq. Əl çəkmirlər bizdən, qaçmaq lazımdır. Vertolyotlar dalınca gəlir. Qəşəng, zadaniyə bu polina. Millətin səsini eşdirsiz qışqırışma. Belə əziz iləyəcər, əziz oyun sevərlər, bu bölümü yekunlaşdıraq, bu bölümü konqreri yekunlaşdıraq, növbəti bölümdə, ikinci bölümdə Allah qismət etsə, Allahın izi ilə görüşərik. Özünüzə yaxşı baxın, hələlik deyirəm, Allah-u Allah.